İki maşın getmədi, ay üçüncü alıb. Camaat pulu hardan Oo, qazanır? brat necəsən? Nə Sağ ol, var, nə sən qardaşım? Nə var bir dənə qardaşım götürdü axı BMW. Nətərdir 5 motor. 94-ün zaten olar ha. 94 nə deyir qardaşım? 2024-dür salondan götürmüşəm. Məsələn sən. Həqiqi? Sənin 5 motor deyir qardaşım. Qaz versə Xeyirli olsun, uçur. yox, nə Sağ ol deyim, brat, xeyirli olsun. görüşərik də Sağ ol, qardaşım. Sağ ol brat. Qardaşın axır ki bir normal iş tapdı özünə ev aldı da şükür Allaha. Gedib şəhərdən uzaqdan zaddan ev almış olarsan. Dağın başından zaddan hə. Qaqa dağın başına niyə alıram? 28-dən Avastoykadan almışam. Super də, yəni tam təmirli. Şükür. Ha, xeyirli olsun qaqa, xeyirli olsun. Sevmədin elə bil. Yo, niyə sevinməm? Sevindim ey brat, Hə. sevindim. Mən biraz kirayədə zad orada burada iş zad yox. Yaxşı olar inşallah. Yaxşı olar qaqa, yaxşı olar. Mən getdim də sağ ol. Sağ ol. Sağ ol. Vay, camaatın qızına bax, gündə bir dənə maşından düşür. İndiki qızlarda bilmək olmur ha səni. Mənim 5 illik sevgilim var idi. O da səni atdı, getdi istifadə elədi. hə? Yox, nə istifadə? Bu həftə toyumuzu səni də çağıram, gələrsən. Toy zadı yəqin borc xərc eləyib yığıbsan. Yox, nə borc xərci, özüm işləyirəm, ayda 1000 manat pul alıram. Həqiqi? Hə. Ay işinə xoşbəxt ol qaqa. Alınsa gələrəm. Ay bizim o uşaqlardan zaddan nə xəbər var? Zəng eləyib axtarıb eləyən zat yoxdur. Heç də brat, onlar sağlıqlarına qismət. Elnurun bir dənə maşını var, bir dənə obyekt götürdü özünə. Rəşad qardaşım şəhərin mərkəzində 2 otaqlı ev, bir dənə də rayonda özü üçün daçada istirahətə qardaşım. Murad da keçsin də brat, atasının biznesidir qardaşım. İşlədir də şəhərdə 4 dənədir yoxsa 5 dənə də obyekti, 6-cını da sabah açır qardaşım. Belə bir şey də. Mən də keçsin də özün bilsən də mənim əvvəldə imkanım var da brat. Hə, nə oldu sənə qardaşım? Ay soyuq su var brat. Soyuq ürəyin ağrıdı elə bir. Nə olub brat? Məndə Salamat biraz çıxdın? ürək ağrısı var brat. Hə, dərman zat lazımdır qardaşım. Ala bilərsən.